ev dustaqlığınla bağlı idi bugünkü məhkəmə. Orucov Əziz həbs qəti imkan tədbirinin ev dustaqlığına əvəz olunmasına dair vəsadət vermişdi. Birinci instansiya məhkəməsi, yəni Bakı şəhər Səbail rayon məhkəməsi təmin etməmişdi. Ondan apellyasiya şikayəti verilmişdi. Əlbəttə ki, gözləntilər özünü doğruldu. Təmin ediləcəyinə və hər hansı bir ümidimiz də yox idi. Sadəcə keçilməli olan bir addım kimi bunu atırıq ki, yəni müəyyən instansiyalardan sonra Avropa İnsan Hüquqları Məhkəməsinə müraciət edə bilərik. Həbs qəti imkan tədbirinə mi tutarız son əri? Bunu yəni istəyirəm. Yox, ona hələ var. Həbs qəti imkan tədbirinə hələ var. Amma ki, ümumiyyətlə həbs qəti imkan tədbirinin seçilməsi üçün əsaslar mövcud deyildi. Və onu nəzərə alaraq biz ev dustaqlığı vermişdik. Məhkəmə də ev dustaqlığını təmin etmədi. Əziz bəy iştirak edir. Bəli, iştirak edir. Əhvalı yaxşıdır. Bütün həmkarlarına salamı var. Fazil bəy, qaçaqmalçılıq əldiyinə ittiham olunur. Sübutlar var mı? Sübut lazım deyil ki. Yəni, bu tip işlərdə sübut lazım deyil. Yəni, ittiham verəcəklər. Əgər burada hər hansı bir siyasi iradə olmasa, o ittiham da təsdiq olunacaq. Yəni son zamanlar bu tip işlərə, hansı ki bu siyasi motivli işlərdə ümumiyyətlə görüntü üçün sübut da yoxdur. Əvvəllər yenə nəsə düzüb qoşmağa cəhd edirdilər, amma son zamanlar tendensiyalar onu göstərir ki, ümumiyyətlə düzüb qoşmağa da meyil deyirlər. Yəni onun da ehtiyac görmürlər. Bəli, ehtiyac görmürlər. Bundan sonra proses nə olacaq? Bundan sonraki proses, yəni dediyim kimi, bu qərar aldıqdan sonra yerli instansiyaları tükətdiyimiz üçün Avropa İnsan Hüquqları Məhkəməsinə müraciət edəcəyik. Yəni, ola bilsin ki, növbəti həftələrdə yəni, vəziyyətə baxıb bir daha ev dustaqlığı vəsadəti verir. Fazil bəy, bizim jurnalistlər gediblər həmin sahədə, 20-ci sahədə, əz orucu bunun bina tikdirdiyi, yerdə bir çox adamlardan müsahibə alırlar. Orada heç kəsin, yəni ki, qubçası yoxdur, sənədsiz evlərdir. Bəs məhz nə görə Əziz Orucovu ittiham edirlər? Əziz Orucovun tutulması barədə göstəriş varsa, niyyət varsa, orada öz başına tikili deyil, narkotiklər çıxa bilərdi, saxta pul çıxa bilərdi, hər şey çıxa bilərdi. Yəni həbs niyyət olduqdan sonra qoyulacaq maddələr çoxdur. Yəni hər cür şər ata bilərlər deməkdir. Yəni əlbəttə ki. Mən Kanal 13 rəhbərliyi sağ olsun ki, bizə soydaşlarımızla bağlı veriliş hazırlamaq üçün bir tribuna verib. Orada Güney Azərbaycanın səsi olmuşuq, orada Borsalının səsi olmuşuq, Qərbi Azərbaycanın, Göyçənin, Zəngəzurun səsi olmuşuq, Dərbəndin səsi olmuşuq, Dünya Türklərinin səsi olmuşuq. Yəni, bugünə qədər də o proqram davam edir. Düzdür, biraz ortada təxirlər olub. Yəni, bizim fəaliyyətimiz kifayət qədər şəffaf olub. Şəxsən mən öz adıma deyirəm. Yəni, illərlə biz təmənnasız fəaliyyətimiz olub. Mən ondan bağlı da fikirlərimi demişəm. Yəni, müstəntiqin də soruşması bununla bağlı idi. Mənə biraz təəccüblü gəldi ki, Əziz bəy qanunsuz torpaq zəbt etmə ittihamı ilə biz nə qaçaqmalçıyıq, nə xuliqan, nə dələduzuq. Qaçaqmalçı olur, nəyə irəli sürülür, hansı, nə qaçaqmalçılıq edir ki, yəni bu nə ittiham olur? Yəni Kanal 13-ə daxil olan pul mənbəyi. Təbii ki, Kanal 13 ölkənin ən böyük internet resursudur. Yəni 1 milyon 600 min abunəçiyə malik Kanal 13-ün. Təbii ki, YouTube-dan gəlirləri də var. Həmin gəlirlərdən də işçilərinə hədiyə kimi qonorar şəklində təqdim olunması da normaldır. Bu da son illərdə olub. Əvvəllər bu da yox idi. Yəni, bunun qaçaqmalçılıqla bu işin aşağı-yuxarı əlaqəsi yoxdur. Mən də bunlarla bağlı fikirlərimi demişim. Rüfət bəy, yəqin siz indi nə vasitə olaraq təqdim etdiyiniz dediyi kimi kanalın işçiləri bədələ həbslərdir. Azadlıqdasınız, davam edəcəksiniz fəaliyyətini? Valla hələ ki istintaq gedir. Mən də yəqin ki mənlə yenə görüşəcək də istintaqla bağlı. Ona görə hələ kanal rəhbərliyi də bununla bağlı qərar verməyib. Hələ ki tam fəaliyyət göstərmişsiniz? Yox, hələ ki əslində sağlıq durumum da buna imkan vermir. Gələndən çıxandan daha doğrusu artıq 6 gündür müalicə alıram. Sonra kanal rəhbərliyinə bundan bağlı qərar verəcəyik. Əziz
Biz bura gəlmiş ki, Əziz bəyin azad olunması üçün mövqeyimizi qoyaq da, təbii ki. Ümid edirəm ki, bu yanlışdan dönüləcək və ölkədə nəinki Əziz bəy, azad söz, azad fikir, siyasi mövqeyinə görə heç kəs həbsdə qalmamalıdır. Yəni, özəlliklə Azərbaycan bugün, əgər ölkədə seçki əhval ruhiyyəsi görmək istəyiriksə, azad fikir sahibi, azad jurnalist, azad siyasətçi bugün həbsdə qala-qala seçkinin keçirilməsi özü belə biraz absurd səslənir. Sağ olun, var olun. Sağ olun, Paşa bəy. Bir daha təkrar edirəm, Bakı Şəhər Apellyasiya Məhkəməsinin qarşısındayıq. Kanal 13-ün rəhbəri Əziz Orucovun məhkəmə prosesi keçirildi.